بسم الله الرحمن الرحیم و به نستعین انه خیر و ناصر و معین و صلی الله علی محمد و اهل بیته الطیبین الطاهرین. قال الله الحکیم فی کتابه الکریم اعوذ بالله من الشیطان الرجیم مثل الذین اتخذوا من دون الله اولیاء کمثل الانکبوت اتخذت بیتا و ان اوهن البیوت لبیت الانکبوت. سلام علیکم. یعنی قرآنن مثاللارنن خدمت üzdəyik و الله‌ın insanların düşünməsi üçün insanların hidayəti üçün çəkdiyi misallardan birin bu dəfə araşdıracağıq, biri barəsində söhbət edəcəyik. Və o misal da Ənkəbut surəsində və bu surənin Ənkəbut adlanmasına səbəb olan 41-ci ayədədir. Mütəalallah bura qədər peyğəmbərlər barəsində Ənkəbut surəsində danışır və qudrət sahibləri barəsində danışır, Fironun barəsində danışır, Qarunun barəsində danışır, Ad və Səmud qovmu barəsində danışır, peyğəmbərlərin hidayətə dəvətinə yox deyən, etiraz eləyən insanların həlakı barəsində danışır və bütün bunları zikr elədikdən sonra və bütün bunları xatırlatdıqdan sonra Mütəalallah 41-ci ayədə insanlara bir məsəl çəkir və bu məsəllə Allahdan qeyrisin güc hesablayıb, Allahdan qeyrisinə güvənib, Allahdan qeyrisin ilah hesab eləyən insanlara hörümçəyi misal vurur. Mütəalallah buyurur, Allahdan qeyrisin güc sahibi hesablayıb, Allahdan qeyrisinə güvənən insanların misalı eyni hörümçəyin misalıdır ki, özünə ev seçib. Və innə əvhənəl buyut ləbəytul ənkəbud. Həqiqətən evlərin ən zəifi, evlərin ən aradan tez gedəni hörümçəyin evidir. Misala biraz diqqətlə baxanda, ev deyəndə baxırıq, görürük, Mütəalallah misal olaraq elə bir həşəratın, elə bir varlığın evin misal çəkir ki, sözün əsl mənasında çox zəif bir ev. Hörümçəyin evinə baxanda, hər bir evin ya divarı var, ya örtüyü var. Amma bu hörümçəyin evinə baxanda görürük, heç bir şey yoxdur. Nə divarı var, nə örtüyü var, nə istidən, soyuqdan qoruyur. Və bir dənə ev ki, biraz tordan təşkil tapıb, ən zəif küləh belə onu titrədə bilir, neçə damcı yağış belə onu aradan apara bilir. Hətta üzərinə qonan tozlar belə onu aradan apara bilirlər. Yəni, belə bir zəif evi Mütəalallah Allahdan başqaların, Allahdan qeyrilərin güc sahibi hesab eləyən insanlara vurur. Buyurur, siz əgər Allahdan qeyrisinə güvənsəz, siz əgər Allahdan qeyrisin öz arxavuzda hiss eləyib ona arxalansavuz, sizin misalınız hörümçəyin evinin misalıdır ki, tez bir zamanda aradan gedər. Bu ki, dedim, bura qədər Mütəalallah Fironlar barəsində danışdı, Qarun barəsində danışdı. Çün Allah bəndələrinə onların aradan getməsin zikr eləməklə doğrudan da onların hörümçəyin evi kimi çox zəif biri olduğun bəndələrinə göstərdi. Firon kimi ilahlıq iddiasında olan, məbudluq iddiasında olan bir nəfəri Allah suda qərq eləməklə onun həyat səbəbi, yaşam səbəbi olan su vasitəsilə aradan aparmaqla insanlar gördülər ki, Allah xüsusi bir güc tətbiq eləmədən Fironu aradan apardı. Və yaxud Qarunun barəsində danışanda Mütəalallah xatırladır Peyğəmbərə, insanlara ki, Qarunun ki, var dövləti var idi. Hətta qızılların belə dəvələr, neçə dənə dəvələrlə, bir dənə ordu ilə o tərəf bu tərəfə aparırdılar. Və insanlar belə
həsrətlə onun var dövlətinə baxırdılar. Onu dəvət eləyəndə ki, sən gəl, Allah yolunda, Allahın sənə verdiyi bu nemətlərdən, Allahın istəklərinə uyğun xərcdə, Allah bəndələrinə xidmət elə, Allaha şükür elə. Bunu Qaruna dedikdə Qarun dedi, mən bunları öz elmin vasitəsi ilə əldə eləmişəm, öz zəhmətin vasitəsi ilə əldə eləmişəm. Amma mütəal Allah Qarunu üzərində dayanıb təkəbbür göstərdiyi, insanlara fərəhlə baxdığı, insanlara fərəh göstərdiyi torpaq vasitəsi ilə mütəal Allah Qarunu apardı. Yəni, neçə dəqiqə ərzində torpağın aralanması ilə, torpağın yarılması ilə Qarunun torpaqda həlak olmağın öz zamanında yaşayanlara göstərdi və Quran vasitəsi ilə Peyğəmbərə və Peyğəmbərin ətrafındakılara və bizlərə xatırlatdı və bizlərə göstərdi ki, həqiqətən də Allahdan başqa güc sahibi olan insanlar, varlıqlar hamısının misalı hörümçəyin misalıdırlar. Amma hörümçəyin özündə bir qeyri-adilik var. Allah hörümçəyə misal vurmaqla bu məxluqun özünün qeyri-adi olduğunu belə insanlara göstərir. Bir balaca həşərat ki, öz bədənində iğnənin ucu qədərində, görünməyəcək qədərində bir dənə dəlikdən xüsusi maddə ifazə eləməklə özünə o yuvanı xüsusi həndəsi formada qurur. Hətta deyiblər, bir dənə hörümçəyin bədənində o xırda dəlikdən çıxan maddələr 500 dənə yuva qurmağa kifayət eləyir. Allah xüsusi diqqətlə, xüsusi zərafətlə bu misalları bəndələrə, bizlərə çəkməklə özündən qeyrisinin nə qədər zəif olduğunu və özünün qadir, qüdrət sahibi və xəlq elədiyin insanlara göstərməklə necə müqtədir bir pərverdicar olduğun bəndələrə göstərir. Bu misalları çəkməklə Allah bizləri özündən qorxmağa dəvət edir və özündən qeyrisinin heç olduğun, puç olduğun bizlərə göstərir və bizlərə başa salmaq istəyir. Allah bizim xeyrimizi bizdən daha artıq istəyir və Allah bizlərə başa salmaq istəyir ki, bir gün gələndə, hamı peşman olanda, qiyamət günü gəlib çatanda, hamı bunu görəcək ki, pərdələr götürüləndə, hamı bunu görəcək ki, Allahdan qeyriləri heçdir. Amma zaman-zaman Allah bizə Quranda əgər Fironu misal vurursa, Fironun öz həlakından xəbəri olub, Musa ilə düşmənçilik eləmək üçün, Musanı aradan aparmaq üçün zamanında doğulan bütün körpələri həlak eləsə belə, tün ortada Allahın istəyi, Allahın iradəsi, Musanın dünyaya gəlməsi və Fironun öz taxtından düşməsi idi. Ona görə Firon əlindən gələni eləsə belə, buna qadir olmadı ki, özün həlakətdən qutarsın. Allah həmin Allahdır ki, əyağı yalın, başa açıq, heç nəyi olmayan, hətta suyun üzərində acizcəsinə buraxılmış bir dənə Musa vasitəsi ilə o taxtı tacı olan, qüdrət sahibi olan Fironu öz taxtı tacından salsın. Allah bu misalları bizə çəkməklə bizlərə başa salır ki, əgər güclü olmaq istəyirsinizsə, Allahdan qorxun. Əgər insanların gözündə heybətli olmaq istəyirsinizsə, yenə Allahdan qorxun. Hər halda dəyəriviz, insaniyyətiviz Allahdan qorxub, Allah qanunlarına əməl eləyib, Allah qanunların rəsmiyyətdə tanıyıb, həyatımızın hər bir sahəsində Allahın kitabın nümunə, şuar qərar verməkdədir. Yoxsa Allahdan qeyrisin, güc hesablasız, bir gün insanlar peşman olanda siz də peşman olacaqsınız. Sizlər ki, qorxmaq daxilinizdə var. Nə yaxşı ki, Allah onu sizin vücudunuzda qoyub, elə Allahdan qorxasınız. Əgər sevmək daxilinizdə qoyulubsa, nə yaxşı ki, elə Allahı sevəsiniz. Quranın istəyinə uyğun insan kimi doğulub, İnsan kimi yaşayıb, insan kimi dünyadan gedəsiz.
Allah bu misalları bize çekir ve buyurur ve tilkel emsalu nezri bu halin nas. Bu misalları biz insanlara çekirik buna göre ki ve ma ya'quluha illal alimun. Ve dərk eləyənlərdən başqa, alimlərdən başqa heç kim buna bunu düşünməz, heç kim bunun nə olduğunu bilməz. Allah bu misalları bizə çəkir, ta bizləri ayıltsın, qəflət yuxusundan ayıltsın. Dünyanın köçəri olduğun, dünyanın heç olduğun və Allahdan qeyrisinin heç olduğun bizə başa salıb, özünün qanunlarına əsasən yaşayıb insan kimi dünyadan getməyi bizlərə tövsiyə edib və bəzən də bizlərdən tələb edir mütəal Allah. Bunları bizdən tələb eləyən Allah bizlərdən öz bəndələrin sevməyi də tələb edir. Hər bir fərdə fərd olaraq vəzifəsin bəlli edir. Əgər güclüsənsə, özündən zəifə rəhm eləməlisən. Əgər imkanlısansa, özündən zəifə əl tutmalısan. Əgər zəifsənsə, özündən güclüyə, gücünə görə boyun əyməyəcəksən. Əgər kasıbsansa, özündən varlıya, özündən imkanlıya, varına, dövlətinə görə salam belə verməyəcəksən. Allah insandan istədiyi öz insani fitrətinə uyğun rəftar eləyib həyat yaşamasıdır. Allah bütün bu qanunları insan üçün nəzərdə tutur. Ta insan öz haqlarına uyğun, insaniyyətinə uyğun bir dənə həyat tərzi sürüb, sonda da ölümündən sonrasını belə Allah düşünüb onun üçün behiş nəzərdə tutur ki, insanı öz sevdiyi bəndəsin imtihandan üzü ağ çıxmış və behişdə öz məqamında oturmuş bir bəndə kimi görmək istəyir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.